azlıq aksiyasından sonra, yəni demək olar ki, mənə mənəvi dəstək bu internet vasitəsilə oldu. Yəni onu da hamı gördü. Hamıya da çox təşəkkür eləyirəm. Amma maddi mənə heç dəstək də lazım deyildi. Yəni heç bir maddi dəstək olmayıb. Yəni amma mənə məsəl üçün hamı demişdilər ki, sənə vəkil verəcəyik. Vəkil olmadı. Bir neçə vəkillə görüşdüm. Onlar dedilər ki, bu hadisənin üstündən 9 il keçib. Yəni 6 ay ərzində ancaq bu Avropa məhkəməsinə gedə bilər deyə onlar bu işi götürmədilər. Aydın məsələdir ki, Azərbaycanda da haqq-ədalət yoxdur. Azərbaycanda hüquq mühafizə orqanları demək olar ki, hamısı cinayətkarları müdafiə eləyir, özləri də cinayət işləyir. Amma polis, yəni bu ağzımı gətdi, skoru gəldi, sonra bu poliklinikadan xirurq, həkim gəldi sökəndən sonra, yəni onlar özləri polisə demişdilər. Polis həmən günü də gəlmişdi və sonra məndən gəldi burada izahat aldılar. Bu rayonun. Ondan sonra hər şey olduğu kimi yazdım izahata. Ondan sonra yanvarın 30-unda məni təxminən yanvarın 30-unda çağırdılar Abşeron polis idarəsinə. Orada da yenə tədqiqatçı məndən izahat aldı. Hər şey olduğu kimi yazdım. Bir dənə cavab gəlməyib oradan mənə. Yəni bu işlə bağlı hakimiyyət tərəfindən, hüquq mühafizə orqanları tərəfindən mənə cavab gəlmədi. Sadəcə olaraq yəni belə deyim də, mənə heç bir dəstək yoxdur. Yəni, mənə dəstək ancaq o ola bilər ki, yəni, hüquqlarım bərpa olunsun, məni güllələyən, mənə üç dənə güllə vuran cinayətkar polis dəstəsi, onlar hamısı qanunun qarşısında cavab versin, mənim özü, təmiz adımı özümə qaytarsınlar, çünki orada yazıbdılar ki, güya özüm özümə bir dənə güllə vurmuşam, bu da xuliqanlıqdır, güya mən cinayətkaram. Bunlar bilməlidirlər ki, mən təmiz adım uğrunda mübarizəni sona qədər davam elətdirəcəm. Mənim pulum, öz halal pulumdur. Onu da onlardan qaytarıb alacağım. Bu 50 min dollara yaxın puldur. Bu pulu da məndən şəxsən polis mayoru Anar Əliyev alıbdır. Abşeron icra hakimiyyətinin idarəsinin qarşısında o icra hakimiyyəti Zakir Fərəzovun qardaşının kürəkənidir. Yəni ona orada o şəraiti onlar yaradıbdılar. Hamısı da bilirlər. Yenə də cinayətkarları qoruyurlar. Məni güllələyən keçmiş baş prokuror Eldar Həsənovun qohumudur, mübariz adlı polis işçisidir, bütün sübutlar da var. Məni o restorana çağırdılar, təşəbbüs restoranına, hansı ki o da yenə Eldar Həsənovun qardaşı Ərəstün Həsənovundur. O da oradaydı, mən girdi güllələnib yaralı olandı, o da başım üstündə gəlmişdi, nəsə danışırdı, başa düşmədim. Yəni onun, o boyda insanların qarşısında mənə 3 dənə güllə vurubdular. Pulumu qaytarmamaqdan ötəri, piyanıydılar, qudurğandılar, cinayətkardılar, cinayətkar şərəfsiz polislərdir, bax elə vətəndaşı güllələyir. Mən 2 saatdan sənədlərdə var, epikrizlə bunların çıxartdığı məhkəmə qərarında, onun hələ mən indiyənə kimi almamışam, onun arxivdən kopyasını götürmüşəm. 2 saatdan çox mənə tibbi yardım çağırmışlar, mən orada işgəncə verdilər. Onların, yəni, deyəm ki, özüm-özümə vurduğum, cua ki, özüm-özümə vurmuşam, mənə onu yazmaq istəyirlər video, mən razılaşmadım. Başımın arxasında möhkəm təpi ilə vurdular, o da əməliyyat olub. Mən 3 dəfə ayağımdan əməliyyat olmuşam. Oradan Seymarşka balinistasına 5-6 dəqiqəlik skoru ilə yol uydu. Yəni, orada gəldi, mənim qohumlarım gələndən sonra məni gətirdilər. Yəni, belə işgəncə verdilər. Yəni, burada Azərbaycan polisinin əli mənim qanıma batıbdır. Yəni, bunu düşmənə eləməz. Bu cinayətkarları da ən yüksək səviyyədə Azərbaycan hakimiyyəti qoruyur, himayə eləyir. Yəni bunların vəzifəsi var, silahı var, bu vətəndaşları qorumaq əvəzinə vətəndaşı güllələyir. Yəni bunu epikrizdə yazılıb ki, 3 güllə dəyib. Ayağımda da var, bir dənə rengenə salan kimi hamısı çıxır. Amma bunlar tibbi ekspertizada salıbdılar ki, güya 2 güllə, məhkəmə qərarında da yazılıb 1 dənə. Bu niyə belədir, bu niyə, nə qədər belə ola bilər? Siz ayağınızı güllə dəyəndən sonra artıq əmək qabiliyyətinizi itirmisiniz. Yəni ki, belə çıxır. Bəs dövlətdən müavinət alırsınız bundan? Dövlətdən heç bir müavinət almıram. Mənim
9 ildir mən işləmirəm. Yəni mənim bütün işimi, biznesimi hamısı məhv eliblər. Yəni mənə qanunla, Azərbaycan hüququ bir dövlət olsa, qanunlar işləsəydi, əlbəttə ki mənə ikinci qrup əlillik düşərdi və mənə pul alardılar. Mən heç müraciət eləməmişəm, heç versələr də götürmərəm. Mən bu dövlətdən bir qəpik də pul istəmirəm. Heç bir sosial güzəşt, yardım, heç nə istəmirəm. Mən öz haqq və hüquqlarımı tələb eləyirəm və sona qədər də tələb eləyəcəm. Öz 46.910 dollar pulumu istəyirəm. Azərbaycanın bilənci cinayətkar polisləri mənim pulumu alıbdı. Onu qaytarmalıdırlar. Bunu qaytarmayana qədər də mən nə tər olsa da mən sona qədər etiraz eləyəcəm. Sona qədər də mübarizə aparacağam. Heç bir köməkdə olmayıb, heç istəmirəm də. Bəs sizə o yaralayan şəxslər bu aksiyadan sonra siz baş çəkiblərmi? Ən azından bir xəbərdarlıq göndəriblərmi? Yəni ki, dayandır aksiyanı ya belə? Yox, mənə onlar hamısı bir tək məni güllələməyiblər ki, yəni başqa bu onlar işi, yəni polisdə işləyirsələr də, yəni bunlar sırf işləri insanları güllələmək, pullarını almaq, oğramaq, cinayət törətmək və cəzasız qalmaqdır. O onlardan birinci mən heç bir insaniyyətlik gözləmirəm. Mən qanun tələb eləyirəm, qanun istəyirəm və haqsızlığa qarşı da etiraz eləyirəm.